Nefti klubunun sabiq futbolcusu Rafiq Əlizadə dünyasını dəyişib. Big Az Oxu 24 koma istinadən xəbər verir ki, bu barədə Futbol Veteranlar İttifaqının sədri Oktay Abdullayev məlumat verib. Keçmiş futbolcu 72 yaşında Rusiyanın paytaxtı Moskvada qəfildən vəfat edib. O, Abdullayev Oktay, Futbol Veteranları İttifaqı adından Rafiq Əlizadənin ailəsinə başsağlığı verib. Qeyd edək ki, Rafiq Əlizadə 1966, 1972 və 1976, 1982-ci illərdə Neftçinin formasını giyinib. O, futbolçu karyerası ərzində komandasına penalti qazandırma bacarığı ilə də tanınıb. Mütəxəssis 1999-cu ildə tarixində ilk və hələ ki sonuncu dəfə Avropa çempionluğunu qazanan futsal üzrə Rusiya yığmasının köməkçisi məşqçisi olub. Sabiq forward 1992-2008-ci illərdə Rusiyanın Dina futsal klubunun idman direktoru, 2010-2017-ci illərdə isə maddi texniki təminat üzrə vitse prezidenti vəzifəsini icra edib. O, 2019-cu ildə Rusiya Mini Futbol Asosiasiyası tərəfindən işinə sadiqliyinə görə medalı ilə təltif edilib. Rafiq Əlizadəyə 2019-cu ilin sonunda AFFA İcraiyyə Komitəsinin qərarına əsasən Milli Asosiasiya tərəfindən xüsusi təqaüd verilib. Allah rəhmət eləsin.